Allah sevgisi olmasa dünya cəhənnəmə dönər. Məsələn, iş yerlərində oğuz uşaqları axşama qədər ayaq üstədirlər. Mənim işim olsa vicdanım buna dözməz. Qız uşaqlarını ayaq üstə saatlarla saxlamaq nə deməkdir? 8 saat ayaq üstə dururlar. 1 saat belə ayaq üstə durmaq çətindir. 8 saat ayaq üstə durmaq olar mı? Sonu yoxdur birdən. 20 il, 25 il. Sonra da təqaüdçü olurlar. Ondan sonra o insan nə olur? Kiçik 3-5 metrəlik bir dükan Onun 1.52 metrlik yerində ömür boyu ayaq üstə durmaq bir boşqab yemək üçün. Onun üçün iş yerlərinin hər yerin inşallah Allah sevgisi ilə, Allah coşqusu ilə dolacağı günlər gələcək inşallah. O zaman insanlar hər yerdə xoşbəxt olacaqlar. Məsələn mən görürəm, iş yerləri beton məza kimi dir. Beton evlər, hər yer iş yeri olur. Axşama qədər işləyirlər insanlar. Əyili işləyirlər. Sevgi görmürlər, şəfqət görmürlər, mərhəmət görmürlər, dostluq görmürlər. Bir çox yerdə belədir. Avtobusdan mini bus yerinə gedib sürtəzdə. Axşama qədər işləyir beton daxmanın içində. Axşam yenə maşına minib yenə eyni evə gedir. Yemək yer, başını qoyub yatır. Yenə qalxır. Bu hadisə minlərlə dəfə təkrarlanır. Eyni hadisə və sonda təqaüdsü olur. Axırda da ölür. Belə həyat olar. Bu çox qorxunc bir şeydir. Qabusdur yani. Cəhənnəmdə də darotlaqlar var. Cəhənnəmi dünyaya gətirmiş kimi şeydir. Cəhənnəmdən qaldıran şey dünyada Allah sevgisidir. Yoxsa dünya cəhənnəmə dönər. Dünyada cənnət xüsusiyyətləri də var, cəhənnəm xüsusiyyətləri də. Yağı-yarıyadır dünyada. Cəhənnəm 50%, cənnət də 50%-dir. O 50%-ni təmizlənməsi üçün Allah sevgisi lazımdır. Allaha qarşı coşquulu iman. Qorur və təkəbbür olmamalıdır. Şəfqət, mərhəmət olmalıdır. Hömmət etmək və dəyər vermək. Dəyər vermək çox zövqlü bir şeydir. Amma dəyər vermək üçün dəyər veriləcək insan olmalıdır. Dəyər verilməyəcək insana necə dəyər verəcəksən? Yəni beynin qəbul etməz. Hə, dəyər vermək deməklə olmu ki, hörmət etmək istəyirsən, amma necə hörmət edəcəksən hörmətə layiq yönü yoxdursa? Əvvəlcə hörmətə layiq yönü olmalıdır. Dəyər veriləcək yön olmalıdır. Və insan da təbii ki, dəyər verib hörmət etməlidir.